Diasporla İş Üzeri Dövlət Komitəsinin dəstəyi və Böyük Britaniyada fəaliyyət göstərən Natəvan qrupunun rəhbəri Səbinə Quliyevanın təşkilatçılığı ilə London şəhərində Xocalı soyqırımının 29-cu il dönümünə həsr edilmiş məlumatlandırma aksiyasına başlanılıb. 24, 25, 26 fevral tarixlərini əhatə edəcək aksiya zamanı Xocalı soyqırımına dair həqiqətləri əks etdirən elektron lövhənin quraşdırıldığı avtomobil London şəhərinin mərkəzi küçələrində hərəkət edir. Elektron lövhədə Xocalıya ədalət, biz xatırlayırıq şüarları əks olunub. Lövhədə olan fotoşəkillər Xocalı soyqırımı, 26 fevral 1992, Ağdam, Xocalı qurbanlarının dəfn mərasimi, 63 uşaq öldürülüb, 76 uşaq əlil olub, 25 uşaq hər iki valideynini, 130 uşaq valideynlərindən birini itirib, 8 ailə tamamilə məhv edilib və s. məlumatlarla müşahidə olunur. London vaxtı ilə saat 10:00-dan 18:00-ədək davam edən avto yürüş şəhərin mərkəzi küçə və meydanlarını əhatə edir.